Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Dünən Şuşa rayonunun Kiçik Qala Dərisi kəndində Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülh məramlarının müvəqqəti dislokasiya zonasında ermənilər Azərbaycana məxsus yük avtomobilinin hərəkətinə maniyə yaradıblar. Məsələyə Rusiya sülh məramları da müdaxilə edib, hadisənin necə bitdiyi məlum deyil. Burada da bir şey var, ona bakar. Sağla bu da, dur, aşağı çekil. Sağla bu da.